Tamaşa Hanım. Tamaşa Hanım. Gel bura. Gel bura, gel bura, gel bura. Gel bura. Qasımova Aytac Azər qızı 17 oktyabrda 17 oktyabrda əri göndərmişdi binəyə anasının yanına və yoxa çıxmışdı. Şahin şəkli yığışdır. Oktyabrda bir kez sana bağlanmışım ben kendimi ey unutmuşum ey aşkın ide kahrolmuşum Aytaç. Aytac, burada belə qucaqlanma, ey sənə zülüm çəkən, əziyyətlə böyüdən qadını. Qaçırsın sonra da qucaqlaşırsınız. Yazığın gəlmir bu qadına. Sənə əziyyət çəkən, sənə bütün həyatını sənə həsr edən. Yazığınız gəlmir mi bu analara? Neyinib sənə? Böyüdüb də ac qalıb, susuz qalıb, yerləri süpürüb, mağazalarda çalışıb, zəhmətlə səni böyüdüb. Qızım, niyə oturmursan? Mikrofonu götür görüm. Yazığı gəlmir, qız zəng vurur, deyir ki, ana, uşağımı mənim əlimdən almaq istəyirlər. Ana da deyir ki, at uşaqlar, uşağı üstlərinə çıx gəl. Uşaq, qız dərdini götürüb anasına zəng vurur. Bu anı körləməyin. Ay Elmir bəy, qurban olum sizə. Qız anasına zəng vurur dərdini deyir ki... Fatihə verirsiniz sonra, qırmızına keçirsiniz. Ya, güzəl bir kavuşma var, Zifəq ana. Dərdini danışır, deyir ki, ana... Balamı əlimdən almaq istəyirlər. Biraz gözlüyün. Ana da deyir, at üstlərinə çıxıram. Çox güzəl, bakın, güzəl bir kavuşma. Bizə nətər olur. Yəni, xayiş eyləyirəm. Bir imkan. Bu güzəl anı körləməyəlim, xayiş eyləyirəm. Bəs Xoşqədəm xanım danlayır axı bu qızı. Danlayır ki, niyə qaçırsa? Danlamıyor, Xoşqədəm xanım deyir ki... O da bir anadır, balasınız da sarılıb qaçıb da. Keçən dəfə də onun anasını danladıq da burada hamımız. Xoşqədəm xanım da, siz də hamımız danladıq. Yox, mən olmamışam. Üzr istəyirəm. Aytacın məsələsində mən evdən izləmişəm. Yəni, keçən dəfə o danlanırdı, indi bir ara verin, görüşsünlər, sonra hər ikiniz danlayarsınız, əl-ələ verib duetlə. Xanımı bu vəzirdə tut Hansı bir ana övladından ayrılmaq istəyər? Ana niyə o sözü deyir ki, övladına? Qoyun bir bunlar ki, sən o şahlarda qoyacaq. Sən nə gəl, bəli. Çox özür istəyirəm, fikirlərimizi sunarkən, bundan sonraki gələcək kişilərə də
örnek olarak fikirlerimizi sunalım. Yani biz burası mahkeme değil ki. Biz insanları yargılamayalım. Doğru. Bildim. Koyun hiç olmasa bu yazıklar birbirine kavuşsunlar. Evet. Bir 15-20 dakika sonra ne isteseniz diyersiniz. Mahkemede anamlara söze söz verilir. İmkan verin danışsın adam göreyi hara gidip. Niye gidip? Günar Hanım, sizin kimi vekilleri öpürüm sözümle havuz geldim. Valla sizin kimi vekilleri kucaklayıram. Bir dakika bir kısa otur kızım. Kısa bir söz demek istiyorum. Buradan herkes de bilsin. Bizim çok vekiller gelir de bura gedir. Burada kalan 3 vekil var. Yani hamısına büyük hürmetim var. Hamısına. Ama ilk çıkanda vekiller şikayetler gelir. Ki mənə dedi müdafiə edəcəyəm. Müdafiəni eləyə bilmədi, pulumu aldı, pulumu geri qaytarmadı. Nə Gülnar xanımla, nə Sehran bəydən və digərlərlə indi şikayət gəlməyibdir. Ən vicdanlı vəkillər buradadır. Hansı ki siz onlarla bağlı bir dənə pulumu aldı, pulumu yedi, pulumu müdafiəmi etmədi, eşitməmiz. Və Gülnar xanım çıxanda dedim, görək bundan nə şikayət gələcək. Gülnar xanım, şikayət gəlməyib sizdən. Mən buna, ona görə sizi qucaqladım. Həqiqətən də çox doğru dediniz ki, son anda bir məhkəmədə də son söz var da. İmkan ver də. Mən sizə itiraz edirəm. Əzizim, mənə niyə itiraz edirsən? Mən düz deyirəm. Mən deyirəm ki... Deyirəm, o qızı danlamağa ona görə... Ananı tərk eləyə bilərsən, gedə bilərsən. Amma xəbər ver ki, ay ana, mən sənin bu hərəkətinə görə o evə gəlmirəm. Ana da bilir ki, o dəqiqə ərə xəbər verəcək, ona görə anıya demir. Deməli də anıya.